Şəkər və qənnadı məmulatlarının istehsalı üçün əsas xammal kimi şəkər çuğunduru mühüm əhəmiyyət daşıyır. Məhsul əsasən Aran və Yuxarı Qarabağ iqtisadi rayonlarında əkilir. Ölkədə şəkər çuğundurunun kütləvi əkini 20-ci əsrin 30-cu illərində həyata keçirilib. Aqrar islahatlar nəticəsində şəkər çuğunduru əkinlərinin artım tempi sonrakı illərdə də davam edib. 2017-ci ildə məhsulun əkin sahələri 2 dəfə artırılaraq 14.134 hektara çatdırılıb. Ümumilikdə isə respublika üzrə 422,2 min ton şəkər çuğunduru yığılıb. Qeyd edim ki, 2018-ci ildə, yəni keçən il ölkəmizdə 8600 hektar ərazidə şəkər çuğunduru əkilmişdir. Əkin əsasən Yuxarı Qarabağ və Aran rayonlarında həyata keçirilir. Orta bir hektardan təxminən məhsul istehsalı orta hesabla 350 sentner təşkil edir. Ölkə başçısının 4 aprel 2017-ci ildə imzaladığı Azərbaycan Respublikasında şəkər çuğunduru istehsalının stimullaşdırılması haqqında fərman istehsalçıların bu sahəyə marağını artırıb. Sənədə əsasən istehsalçının fiziki və ya hüquqi şəxs olmasından asılı olmayaraq, təhvil verdiyi hər ton məhsula görə ona 4 manat məbləğində subsidiya ödənilir. 2018-ci ildə 1936 şəkər çuğunduru istehsalçısına 276,6 min ton məhsul üçün 1,1 milyon manat subsidiya verilib. Subsidiyaların məhsula tətbiq olunması şəffaflığın tam təmin olunmasına şərait yaradacaq. Bu əkin sahəmiz olub 12 hektar, keçən il olub 16 hektar, bir ilki ildə 25 hektar hal-hazırda çuğundur sahələrim var. Bizə 4 manat ələvə çuğundurun, yəni kiloyuna ələvə verdiyinə görə bizim həvəsimiz bundan da gözəl, yəni bəhrələnir deyən biz istəyirik ki, hər il bax bu çuğundur sahəsini Göygöl rayonunda yəni genişləndirək. İmişli Şəkər Zavodu ölkədə şəkər istehsalı ilə məşğul olan yeganə müəssisədir. Zavodun gündəlik istehsal gücü 1000, illik gücü isə 1,8 milyon tondur. Müəssisədə 2016-cı ildə 420 min tona, 2017-ci ildə isə 228 min tona yaxın şəkər istehsal edilib. 2018-ci ildən etibarən İmişli Şəkər Zavodu şəkər çuğundurunun tonunun 60 manata alışını həyata keçirir. Bundan əlavə şəkərlik dərəcəsi 14%-dən artıq olan çuğundurun hər tonuna əlavə olaraq 2 manat ödənilir. Məhsulları bu illəri yüksəkdir çoxundur da, yaxşıdır. Bunu da cəmaat yığır, aparır, verir zavoda. Bir əsas un gözəldir ki, bunun alıcısı var, bazarı var. Verilənən 3 gün, 4 gün sonra cəmaat gedir, pılın alır. Da elə bir pıl alınmada, ondan sonra daşınmada problem yoxdur. Əsas da məsələ mülkiyyətçini maraqlandıran odur ki, verdiyi pılı tez almaq, 3 günə, 4 günə gedir verdiyi məhsulun pılını alır. Ölkədə şəkərə olan tələbat qalmaqdadır. Bu ilin yanvar-fevral aylarında Azərbaycana 20,81 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində 55,786 min ton şəkər idxal edilib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 3 dəfəyə dək, yəni 13,291 milyon dollar və 39,105 min ton çoxdur. İdxaldan asıllığı aradan qaldırmaq üçün şəkər çuğunduru sahələrinin genişləndirilməsi əsas hesab olunur. Şəkərin idxalının artırılması ilk növbədə bizim əsas xarici ticarət tərəfdaşlarımızda milli valyutaların müəyyən mənada devalvasiya uğraması ilə eyni zamanda müəyyən demping elementləri ilə bağlıdır ki, bu da yəni dünya təcrübəsində tez-tez rastlaşan bir iqtisadi mexanizmlərdir xarici ticarətin tənzimlənməsi nöqteyi nəzərdən. Burada biz nəzərə almalıyıq ki, əsas xarici ticarət tərəfdaşlarımız həm də daxili və xarici bazarlarda bizim rəqabət mühitində əməkdaşlıq müəyyən mənada və eyni zamanda da rəqabət apardığımız qurumlar və ölkələrdir. Ötən il Samux rayonunun təsərrüfatlarında 526 hektarda şəkər çuğunduru yetişdirilib. Təsərrüfatlardan 21.594 ton şəkər çuğunduru yığılaraq İmişli Şəkər Zavoduna təhvil verilib. Məhsuldarlıq hər hektardan 410,5 sentner olub. 2019-cu ildə çuğundur istehsalı sahələrinin daha da genişləndirilməsi proqnozlaşdırılır. Son dövrlər ölkədə şəkər çuğunduruna olan ehtiyac hiss olunacaq qədər artıbdır. Bu, idxalın qarşılanması üçün və daha çox yerli xammalın istehsalına yönəlibdir. Bu, həm kənddə iş yerlərinin artması, həm yerli xammaldan istifadə olunması və idxalın azalmasına yönəlmiş tədbirlərdən biridir. Son dövrlər ölkədə olduğu kimi Samux rayonunda da çuğundur əkinlərinə maraq
artıbdır. Mütəxəssislər hesab edir ki, idxaldan asıllığın azaldılması istiqamətində görüləcək əsas işlərdən biri torpaqların meliorativ vəziyyətinin yaxşılaşdırılmasıdır. Şəkər çoğunduru əkilən torpaqda 3-4 il fasiləsiz şəkildə münbitləşdirmə tədbirləri görülməlidir. Əks halda növbəti il həmin ərazidə bitki əkmək mümkün olmayacaq. Çünki şəkər çoğunduru torpaqdakı qida maddələrini özünə çəkir. Çoğundur əkilən bir sahədə 3 il, 4 il yenidən ora qayıtmaq olmaz. Çünki o torpaqdan həddindən artıq qida maddələri aparır və ona görə də çoğundurdan normal məhsul almaq üçün ən azı 4 ildən sonra həmin sahəyə qayıtmaq olar. Bu baxımdan çoğundur əkinə maraq göstərən fermerlər bu il öz sahələrində çoğundur əkirlərsə, gələn il artıq həmin sahələrdə əkə bilmədikləri üçün tapdıqları qədər icarəyə torpaq götürüb orada əkirlər. Şəkər çoğundurunun səpini yalnız yüksək reproduksiyalı toxumlardan istifadə etməklə aparılmalıdır. Növbəti əkin sxemində şəkər çoğunduru tarlalarından tutduğu sahə 25%-dən çox olmamalıdır. Xəstəlik və zərər vericilərə qarşı vaxtında və düzgün aparılmış mübarizə tədbirləri isə məhsul itkisini 20-30%-ədək azaldır. Mübarizə tədbirləri içərisində imkan daxilində aqrobioloji və bioloji metodlara maksimum yer vermək, kimyəvi mübarizənin tətbiqini minimuma endirmək lazımdır ki, pestisidlərin ətraf mühitə ziyanlı təsiri azalsın.